Azərbaycanda maska qadağasının götürülməsi müzakirədədir. Bundan əlavə, yaxın zamanda COVID-19 pasportunun ləğv edilməsi də gözlənilir. Qərar yaxın günlərdə açıqlana bilər. Bu barədə sosial mediada da məlumatlar yayılıb. Qeyd edək ki, dünya ölkələri pandemiyanın bitdiyinin anonsunu veriblər. Gürcüstanda məhdudiyyətlər ləğv edilib. Türkiyə və Rusiyada isə maska və COVID pasportu tələbi aradan qaldırılıb.